Biraz eserlerimiz hakkımı talep eylem. Doğulandan görmüşüm ki, işlemiş, yerlenmiş, itirafışmış. Ancak bir temelli bir vaziyete gelip çıkabilmemiş. Kazımız var. Çünkü beni kutu kayına oturmuşam evde. Sonra da ders yazıram. Hükümetin uşağları, hükümet başçılarının uşağları bir saat benim yerimde otura bilər. Onları necə soyuqları. Biz pul veririk, ödüyürük qazısını. Ama biz bizə düzəməlli qaz da verilmir. O yan bir yana xərclədiyimiz qazı bizim dövlətimiz üçün, xalqımız üçün verin. Xalqımıza demirik artığını verin, yetərin qədər, lazım olan qədər verin. Biz də yaşaya bilərik xalqımız üçün. 18, bax, mən böyüyürəm. 18 yaşında gəlib döyəcəklər qapımı ki, gəl vətənə xidmət elə. Mən demirəm vətənin üçün heç sevməyəm. Vətən üçün ölməyə də hazıram, razıyam. Gedim, çırpışım, vuruşum, ölüm ermənilərin qarşısında deyəmim. Ancaq hökumətin bilir, mən yaşayıram bu vətəndə. Hökumətin bilir, niyədə mən bu torbaqda gəzirəm. Bilir, mən necə böyürəm, nə vəziyyətdəyəm. Mehlet sənin hökumətində bu. Yenə də deyirəm, mənim vətənimlə bir işim yoxdur, vətənimə can qurba. Ancaq hökumətin bilir, mən onu istəyirəm ki, kasıblar üçün sadəcə iş yerləri açılsın. İndi mən bu yaşımda, əgər qalxmışamsa, əmin olun, bundan sonra minlərlə mənim yaşlılara qalxacaq. Mən bu yaşımda qalxdımsa, sonra görəm necə olacaq. Yəni, mən səslənirəm hökumətim.